Ötən gün axşam saatlarından başlayaraq şimal bölgəsinə yağan leysan xarakterli yağış Qubada fəsadlara yol açıb. Ən ciddi problem Bakı-Quba-Rusiya sərhədi yolunun 181-ci kilometrliyində rayonun Yeni Güləzi kəndi ərazisində qeydə alınıb. Hazırda biz sel sularının fəsad yaratdığı Bakı-Quba-Rusiya sərhədi yolunun 181-ci kilometrliyindəyik. Belə ki, ötən gün gecə saatlarında sel suları buradakı alternativ yolu yuyub və nəticədə yol tamamilə bağlanıb. Təbiət hadisəsi nəticəsində yol bağlı olduğu üçün hazırda sürücülər digər alternativ yollardan istifadə edirlər. Lakin bu, onlar üçün bir sıra çətinliklərə səbəb olur. Orta gedirdik, bu orta. Daha gördük yolun qədərli olduğunu. Məcburuq qayıtaq başqa yoluna gedək. Asılaq yol qısa yoldur. Yoldan qayıtmağa yaxşı deyilək. Məcburuq qayıtaq. Əlavə məsafədir, əlavə xərcdir, əlavə vaxtdır. Hər bir şeydən, yəni, belə. Xudat rayonuna gedirdik biz işlə bağlı. Hal-hazırda sel olduğuna görə körpümüzü sel aparıb. Məcbur xuda şeydən, qusardan gedir yolumuzla. Hə, vaxt baxımından da bizim üçün biraz çətinlik törədir, yol uzanır, əlavə yol qət eləməliyik. Alternativ yolun bərpasına gəlincə, Quba 5 saylı yol istismarı idarəsinin mühəndisi Rövşən Babayev bildirdi ki, hazırda Qusarsayda suyun səviyyəsi çox olduğundan bərpa işlərinə başlamaq mümkün deyil. Bunun üçün bir neçə gün gözləmək lazımdır. Sel sularının azalmasını gözləyirik. Texnikamız da hazır dayanıb, gördüyümüz kimi. Suyun səviyyəsi aşağı düşən kimi işləmək üçün fəhlələrin, işçilərin, mexanizatorların işləməsi üçün şərait yaranan kimi İşi başlayacaq və yolu bərpa eləyəcək. Demək, 4 dənə alternativ yol var hər iki tərəfdən. Yəni, Rusiya Federasiyası istiqamətinə gedən yerə də 2 dənə alternativ yol var. O tərəfdən gələn yol tərəfdə də 2 alternativ yol var. Yəni, heç bir çətinlik yoxdur. Alternativ yollardan istifadə eləsinlər müvəqqəti çətinlikdir. Sel suları yatan kimi yenə yolu təmir eləyib istifadə verəcək. Onu da qeyd edək ki, Bakı-Quba-Rusiya sərhədi yolunun 181-ci kilometrliyində Qusarsay üzərindəki körpü qəzalı olduğu üçün bir müddət öncə təmirə dayanıb. Bu səbəbdən də körpünün yaxınlığından alternativ yol çəkilib.